Oktay Rəcəbli, Hacqabulun, Şirvanın, Aran zonasının dəyərli ifaçısı, dostumuz, qardaşımız Oktay Rəcəbli buyursun, bir neçə ifa gəlsin və təbrikini eşidək. Eşq olsun Oktay. Çox sağ ol Həsən, təşəkkür edirik. Mən də ilk növbədə Elnur qardaşımızı təbrik edirəm, Cəmaləddin müəllimi. Çox mübarəkdir. Böyük oyların görəsən inşallah. Musiqilərimiz var olsun. Hər biriniz xoş gəlmişsiniz. Thank you.
xətir mindən dur gərək dişə öz anam qurbana gözlər qara Yoktur bir yana benzerim Şirvanım canına kurban.